Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün 1 iyun uşaqların beynəlxalq müdafiəsi günüdür. Bugün 1924-cü ildə ilk dəfə olaraq uşaqların hüquqlarını təmin edən bəyannamə qəbul edilmişdi. Bu bəyannamədə deyilirdi ki, bəşəriyyət məcburdur ki, uşaqları ən yaxşı şeylərlə təmin etsin. Bu bəyannamənin qəbul edilməsi ilə bağlı ilk işləri Eglantı Jib tərəfindən edilmişdir. Birinci Dünya Müharibəsinin dəhşətlərinin şahidi olan Jib, müharibənin dəhşətlərindən sarsılaraq uşaqların xüsusi müdafiəyə ehtiyac duyduqlarını anladı. Bacısı Dorothy Buxton köməyi ilə 1919-cu ildə uşaqlara yardım, kömək göstərib, onların müdafiəsini təmin etmək üçün Londonda uşaqlara yardım fondunun əsasını qoydu. 1 iyun 1950-ci ildə BMT Baş Assambleyası tərəfindən qeyd olunması qərarı alındı. Həmin gün təşkil olunan Qadınların Beynəlxalq Konfransında uşaq hüquqlarının təmin edilməsi ilə bağlı təkliflər səslənib və elə həmin tədbirdə də 1 iyun tarixini uşaqların beynəlxalq müdafiəsinə həsr etmək qərarı verilib. Bundan sonra iyunun 1-i uşaqların beynəlxalq müdafiəsi günü kimi tarixə düşüb. Dünyanın əksər ölkələrində olduğu kimi bugün Azərbaycanda da qeyd edilir. Bayramınız mübarək, əziz uşaqlar. Uzun sürən söz söhbətdən sonra görünür ki, Türkiyənin Şuşada məktəb inşa etməsinə razılıq verildi. Türklər Şuşada məktəb inşa etməklə kifayətlənməyib, orada dərs də deyəcəklər. Türkiyənin Milli Təhsil Naziri Ziya Selçuk'un sözlərinə görə, bəzi dərslərin Türkiyədən gələn və ya Türkiyədə təhsil almış müəllimlər tərəfindən keçirilməsi nəzərdə tutulur. Stat, bəzi dərslərin Azərbaycanlı müəllimlər tərəfindən tədris olunması planlaşdırılır. Birlikdə bəzi layihələr həyata keçirmək və ortaq dərs keçmək arzumuz da var. Statın sonu. Xatırladaq ki, Prezident İlham Əliyev may ayının 27-sində Ziya Selçuk'u qəbul etmişdi. Prezident qəbulda demişdi ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Şuşaya gözlənilən səfəri çərçivəsində Türkiyə tərəfindən təklif edilən bir hədiyə kimi məktəbin təməl qoyma mərasiminin keçirilməsi proqramda əksini tapıb. Erdoğan isə iyunun 15-də Azərbaycana gələcək. İyunun 16-sında isə Şuşaya səfər gözlənilir. Vətən müharibəsi iştirakçılarının uşaqları məktəbə qədər təhsil müəssisəsinə ilk növbədə qəbul edilə bilər. Trendin məlumatına görə dövlət məktəbə qədər təhsil müəssisəsinə ilk növbədə qəbul edilən uşaqların əhatə dairəsi genişləndirilib. Hazırda qüvvədə olan qanuna görə dövlət məktəbə qədər təhsil müəssisəsinə ilk növbədə şəhid ailələrinin, Qarabağ müharibəsi iştirakçılarının və bununla əlaqədar əlilliyi olan şəxslərin, tək işləyən valideynlərin, 1 və 2-ci dərəcə əlilliyi olan şəxslərin, hərbi xidmətdə olan valideynlərin, təhsil alan anaların uşaqları, çox uşaqlı ailələrdən olan uşaqlar, qəyyumluqda olan uşaqlar qəbul edilirlər. Bu kateqoriyaya vətən müharibəsi iştirakçılarının uşaqlarının da daxil edilməsi təklif olunub. Ermənistan bu səhər gözünü çox ağır fotolar açdı. Belə ki, erməni mətbuatında polietilen torbalara doldurulmuş çoxlu insan meyitlərini əks etdirən fotolar yayıldı. Məlumata görə həmin fotolardakı meyitlər müharibə dövründə itkin düşmüş əsgərlərin meyitləridir. Məlumata görə polietilen torbalara doldurulmuş həmin meyitlər Abovyan şəhərindəki xəstəxana morqunun zirzəmisində saxlanılıb. Səhiyyə Nazirliyi bu rüsvayçı faktda izahat tapa bilmək və araşdırma başladıldığını deyib. Fotolar əsasən əsgər meyitlərinin qalıqlarının doldurulduğu çoxsaylı polietilen kisələr morqun zirzəmisində necə gəldi döşəməyə atılıb üst-üstə qalaqlanıb. Həmin fotoları nə zaman çəkildi isə məlum deyil. Ancaq bu görüntülər Paşinyan hökumətinə qarşı qəzəb və hiddət doğurub. Ermənistanda əsgərlərin meyitlərinin Spayka şirkətinə məxsus soyuducu tırlarda saxlanması faktı daha əvvəldən məlum idi. Hakimiyyət isə bildirirdi ki, meyitlərin qalıqları ekspertizadan keçdikdə yaxınlarına veriləcək. Ermənistanda hələ ki 1500-ə yaxın erməni əsgərinin itkin düşdüyü hesab olunur. Ermənistan tərəfi isə beynəlxalq humanitar təşkilatlar vasitəsilə Azərbaycanı əsirlərin sayını gizlətməkdə ittiham edir. Əslində görünənsə odur ki, əsir düşdükləri hesab olunan əsgərlər elə Ermənistanın özündə, soyuducularda, polietilen torbalarda əsir saxlanılır.
Minsk qrupunun üç həmsədrindən biri olan Fransa, Azərbaycan-Ermənistan münaqişəsində icra etdiyini rolunu deyəsən tamamilə unudub. Belə ki, Fransa hər fürsətdə Ermənistanın erməni xalqının yanında olduğunu açıq-aydın bəyan edir, tərəf saxladığını göstərir. Belə ki, Fransa Milli Məclisinin spikeri Rişad Ferran Ermənistan baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyanla görüşüb. Görüşdə o, ermənilərə tam dəstək olduğunu deyib. Rişard Paşinyana deyib ki, Paris Cənubi Qafqazda baş verən proseslərə ciddi önəm və diqqət ayırır və Paşinyandan xahiş edib ki, erməni xalqına çatdırsın ki, Fransa Ermənistanın tərəfindədir və Ermənistanın çiçəklənməsi, sabitliyinin bərqərar olması üçün əlindən gələn hər şey edəcək. Bugündən Lider TV-nin fəaliyyəti dayandırılıb. Bununla bağlı qərar Milli Televiziya və Radio Şurasının May 24-də keçirilən iclasında elan olunmuşdu. Qərara əsasən Şura Lider TV və Radio Azərbaycan MMC-nin müflisləşməsinin məhkəmənin qanuni qüvvəyə minmiş qətnaməsi ilə təsdiq olunduğunu nəzərə alıb və MMC-yə Ümum Respublika Televiziya və Radio Yayımı üçün verilmiş 19 yanvar 2018-ci il tarixli 169 qeydiyyat nömrəli lisenziyasının qüvvəsinə xitam verib. Beləliklə, Lider TV və Radio Azərbaycan MMC-nin televiziya və radio yayımı 1 iyun 2021-ci il tarixində saat 00:00-dan itibarən dayandırılıb. Bakı Komersiya Məhkəməsinin qərarı ilə müflis elan edilmiş Lider TV və Radio Azərbaycan MMC-yə əmlak inzibatçısı təyin edilib. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Radio Televiziya Yayımı və Peyk Rabitəsi İstisalat Birliyinin texniki direktoru Mikail Hümmətoğlu MMC-yə inzibatçı təyin edilib. Xatırladaq ki, ötən gün bağlanmış teleradio şirkəti Teleqülləyə borçlu olub. Məhz bu səbəbdən də onun əmlakını da Teleqüllənin rəhbəri satacaq. İran hərbi hava qüvvələrinə məxsus təlim təyyarəsi qəzaya uğrayıb, hadisə Xuzistan əyalətinin Desful şəhərində 4-cü bazada baş verib. F-5 təlim təyyarəsində uçuşdan öncə katapult sistemi işə düşüb və nəticədə təyyarədə olan hər iki pilot həyatını itirib. Bu, son 2 ay ərzində İranda baş verən ikinci belə hadisədir. Bugündən etibarən Gürcüstan Azərbaycan üçün quru sərhədlərini açıb. Sərhədi yalnız vaksin pasportu olan və ya ölkəyə girişdən əvvəl son 72 saat ərzində koronavirus test nəticəsi mənfi olan şəxslər keçə bilər. Bəs Azərbaycan vətəndaşları sərbəst formada Gürcüstana gedə bilərmi? Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən Qafqazinfo-nun sorğusuna cavab olaraq bildiriblər ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 26 may 2021-ci il tarixli 151 nömrəli qərarı ilə Azərbaycan Respublikasının ərazisində xüsusi karantin rejiminin müddəti 2021-ci il 1 avqust tarixinə dək uzadılıb. Dövlət sərhəddindən şəxslərin buraxılışı yalnız müəyyən olunmuş qaydada Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən verilən icazə əsasında həyata keçirilir. Azərbaycan hazırda quru sərhədlərini açmadığı üçün yalnız operativ qərargah tərəfindən xüsusi icazəsi olan şəxslər bu yolla ölkədən çıxa bilir. Almaniyada yaşayan həmyerlimiz Azərbaycan Respublikasının vətəndaşı İlkin Əkbərov damarlarını kəsərək özünə xəsarət yetirib. Buna səbəb isə onun Almaniyada sığınacaq istəyinin rədd edilməsi olub. İlkin ona aparmağa gələn miqrasiya idarəsi və polis əməkdaşları qarşısında damarlarını ülgüclə kəsib. Hadisə yerinə təcili tibbi yardım çağırılıb və o xəstəxanaya yerləşdirilib. Məlumata görə İlkinin vəziyyəti orta ağırdır. Yaxın günlərdə Almaniyadan azərbaycanlıların kütləvi deportasiyası nəzərdə tutulur. Bu məqsədlə, Almaniyada sığınacaq istəyərə rədd edilən və barəsində deportasiya qərarı çıxarılan şəxslər polis və miqrasiya idarəsinin müşahidə ilə Düsseldorf və Münhen hava limanlarının yaxınlığındakı xüsusi mərkəzlərə gətiriliblər. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyun 12-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz olacaq. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim cənub küləyi əsəcək. Axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-20, gündüz 25-30 dərəcə isti, Bakıda gecə 18-20, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755
mm civə sütunundan 751 mm civə sütununa dək enəcək. Nisbi rütubət gecə 65-75, gündüz 40-45% təşkil edəcək. Rayonlarda da hava şəraiti əsasən yağmursuz olacaq, lakin gündüz bəzi qərb rayonlarında şimşək çaxacaq, qısa müddətli yağış yağacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37 dərəcə isti, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Sabah metrosias insanlar üçün də əsasən əlverişli hava şəraiti olacaq. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.